عزیز تماشاچلار، برنامه همبستگی انسانی خوش جلب سوید. من شهلا قبازاده و آرش ناصری اتاق فرمانده بیون با برنامه اجرایی رو. برنامه همبستگی انسانی بیون اسفندین ایچسی من 398 زنده زبط شماره تلفن بار صفحه نشانده ایلیا بلرسوز بو شماره تلفن نام بزنن تماس تتاسوز و نظروزی بزنن مطرح ایلیاسوز. بیون موضوع برنامه امیز جمهوری اسلامی و ویروس کرونا. بطور چه خبر رده دیبله اندیدن به اصطلاح ویروس کرونا شهر قمده دو نفر فوت لیبله و خبر رده ده دیبله چه نیچه نفر ده تقریبا 18 نفر ده بو مورد ده ثبت اولوبه و بو ویروس ایرانون چوخ شهرلنده تقریبا وارده ولی هنوز به اصطلاح رسمن اعلام اولمیده. بو مورد ده بیون محسن ابراهیمی دبیر کمیته آذربایجان حزب کمونیست کارگرین دانشادیو. محسن ابراهیمی، برنامه همبستگی انسانی خوش جلب سوز. خوب ممنون، سلام عرض می‌کنم سوز آرشه و عزیز تماشاگر. سلام. اخبار رسمی جمهوری اسلامی ایندیازن دیپت چه به اصطلاح قربانیان اولار چه فوت لیبته ویروس کرونا اینن ایران دا آیا بو به اصطلاح آمار رسمی چه از اعلام لیبته نقدر واقعی ده؟ خب حکومت اسلامی ده آمار رسم آمار اصلا معناسی یوکتی که هیچ زمان کوچکترین رابطه اولا واقعیت نه بونی بلار 41 ایلده گرسده بلار آخرین نمونسی در صورت آبان آینده بلار چوخلارن öldürdüler هله ده که هله دی بلار آمار ورمیب لکه مثلا او اتفاقا نه قدر انسانون canın aradan apardılar. Bu hükümet İslami'dir. Hükümet İslami merdumi yadından çıkmayıp az zaman üstünden keçibdi. Vaxtı 176 nəfər havapeymada öldürdü. Neçə gün nə vəqahətlə, nə bişərmliklə, nə kəsafətkarlıqla yalan dedi. Tamam İrana və tamam dünya yalan dedi bu hükümet. Yani ta fişar gəldi biləxərə qəbul elədilə ki, qoya muşaç dəyibdi bir islabı havapeymaya və əlbəttə əlandakı qəbul eləmirlər, özləri biriblər. Çünki qətən, qətən tərdid yox ki, bunlar o muşəki əmdən muşəklə, o hava peymanı muşəklə vuriblər. Ta sallalı Amerikanın boynuna. Kamilən roşəndir. Ələn dəlli də roşəndir. Ələn black box-ı cəbi siyah vermirlər. Ayrı keşfələrdə oxuyarlar, özləri də oxuyamırlar. Çünki bilirlər ki, nə vəziyyət var, oradan mümkün nələr inşallah. Dərsək, bu hükumət İslamidir. Bu hükumət İslamidə heç şey ittika eləmək olmaz. Məxsusən o zaman ki, mövzu mərbuddur bunların əmniyyətinə. Onda qətən yalanları yüz bərabər olar. Ələn korona da, ya məsələn, intixabat olub bir əsla. İntixabatda rəis bir əsla o mərkəz şey, intixabat o eləm elədi məsələn 11 milyon. 2 saatdan sonra onun mavini elədi o 9 milyonu. 2 milyon vərqili idi. İstəyirəm deyəm, bunlar hamı bilir, cəmiyə bilir ki, bunlar yalansıdırlar. Və mütləqən, mütləqən eləmək bunların söhbətlərinə korona rabitəsində etimad eləyək. Hər nə qədər desələ, gələk bunu zərb eləyəsən mütəəssifanə. Mütəəssifanə zərb eləyəsən ona yüzə, bunlar yalan deyirlər. Qətən yalan deyəsələr bu rabitələrdə. Bu çox mühümdür. Bəli. İranda bərin ki, bu virusundan ki, göstəriş, yəni çoxalır cün və cün, bərin ki, müqavilə eləyələr, nə işlər əncam verirlər, nə işlər görürlər və nə cür ittilə resan eləyirlər? Məsələn, nə iqdamat əslən görübdir dövlət və nə işlər cərək görəkdir və görməyibdir? İttilə resanın rabitəsində əvvəlmin sualın cavabında tərmən dedim. İttilə resanı ki, bunlar qətən eləməyəcəklər və bu neçə gündə görəcəyik bunların məsələn məsul məqamları
2 saatin içində cürbəcür yalanlar, cürbəcür mütəfavit itilaat verəcəklər qətən. O nişan verəcək ki, nə qədər bu yalan deyirlər. Qətən gizlədirlər, qətən gizlədəcəklər üçün məxsusən neçə aydır ki, hükumət İslami cürbəcür boğranlarla müvacih olubdur, əmniyyəti boğranlarla, vaqən əmniyyətin sual altına aparıbdır, xətər qulaqlarının dibindədir. Bu rabitədə qətən yalan deyəcəklər üçün bilirlər cami həssasdır. Bilirlər ki, cami, bilirlər, bunlar nalayıq, bilirlər, bunlar biməsuldurlar, bunlar camiyə ehtiramları yoxdur, insanların canlı ehtiramları yoxdur, bunlar məşğuldurlar, təpavula və qətən korona rabitəsində də İranda eləyə, bir dənə trajedi yarana bilər. Roşən İttilaat rabitəsində budur. Və nə iqdamat əmzam verilib ya gərək verilər ki, bu hükumət verməyib və verməyəcək mənim nəzərimə? Əvvəli həmin İttilaat rəsanıdır. Düz İttila vermək camiyə çox mühümdür ki, bilirik. Mənası nəmədir. İkiminci məsələ, baxın, əlan tamam dünyada, tüm məsələ cəhan olur, tamam dünyada iki dənə mozunu, iki dənə besla işi həmahəng məsul məqamlar qoyurlar bərnamələrində ta əncam verirlər. Biri, bu mərisliyi, bu virusi təşxis verməkdir, forən təşxis verməkdir. Hər nə qədər qabaq səri təşxis verərlər, həmin qədər qabağın artıq ala bilərlər. İkimincisi dərmandır. Təşxis vermək üçün o cəbə ki, məsələ, lazımdır cəbə, məsələ, vəsaili, behdaşdı və pezeşki ki, təşxis verilə bilər, İranda çox azdır. Bələn ki, İranda cənəmaz, möhür, çadıra, əmmamə bunlara xəşliyiblə ya terror rabitəsində xəşliyiblə pulların malla yaratmaq üçün, tövbə eləmək üçün xəşliyiblə. Hamı bilir ki, bu rabitələrdə büdcə azdır. Vəli xob, mühümmüdür. O camədə, o sirvətlə forən gərək pişrəftətərin məmləkətlərdən, pişrəftətərin imkanat teknikini və behdaşını alala pezəşkini və eləyə bilələ səri təşxis edələ. Yoxdur İranda. 3-4 dənə cəbə fəqat vizarət besələ bəxşi behdaşı sazıman canı ilə bilib İrana. Bu bir, təşxis vermək. Yəni, məsələn, ələn rəşdə eylam olub ki, bimaristanlarında əslində cəbiyi imkanat ki, təşxis verə bilərlə bu virusi birinin var idi ya yox idi, ələn qış zamanında bilirik, soğuk dəymə də çoxdur. O yoxdur. Bu bir. İkimincisi, dərman. Biləxərə, vəxti təşxis verildi ki, filan kəs mərizdir ya, məsələn, bir quşədə biri bu virusa mübtəladır, forən qərantinə eləmək, forən o məntəqəni virusdan parçələmək, forən o məntəqəni hətta qərantinə eləmək, bunların hamısı mühümdür və forən imkanatı pezəşki, o insanı nəcat vermək üçün mühümdür və o birlər ki, ehtimalən məşquqdurlar ki, məsələn, bu viruslar var. Aya bu imkanat pezəşki İranda var, döhtür var, pezəşki var, şərif pezəşkilər də çoxdur İranda. Vəli imkanat və hətta imkanatdan mühümdər deyə bilən məsuliyyət besləh yoxdur o camədə. O hükumətin məsullarında, məqamlarında ki, vaqən məmləkətdə o insanların canı nəcat vermək bunlara mühüm olar. Çünki əgər mühüm olsa, həm sirvət var, həm imkanat var, həm təxəssüs var, İranda da olmasa dünyada var, bunların hamısı vardır. Bunlar İranda əncam verilməyib və verilməyəcək. Qətən verilməyəcək və ittifaqan istəyirəm bunu təşkil edəyəm ki, burada da mərdum gərək xoşlar olala, xoşlar verirəm vaqən, mərdum gərək özləri başlayala, hökumət İslamını ciddi fişar altında qoyala ki, bu rabitədə yalanların azaldala və bu rabitədə məsuliyyətlərin camənin qabanında görə məsul ehsas eləyələ və işlərin görələ. Bu məsləmi görməyəcəkdir, bəli mərdumun fişarı qətən təsir qoya bilər. Fişarəm əsən bir dəlidə ki, məsələn, cizlədirlər intixabat üçün idi, bir dəlili bu ola bilər. Vəli fikirləyirsiniz ki, siz fikirləyirsiniz, məsələn, bu cizlətmək əxbarı və xəbər verməqi və bu işləri ki, məsələn, virus korona nə qədər İranda çoxalıbdır, dövlət bunu cizlədibdir, bu mozu nə cür intixabata bəstəki sular gəni? Zəzərim, mən qabaqçı, həfmən bunun üstündə ələn danışaram, vəli qabaqçı sualın rabitəsində bir şeydir yadıma, sizcə çox mühümdür, calibdir. Ələn başlayıblar Rəşdə, Qumda, İsfahanda fikirəm və neçə ayrı şəhərlərdə başlayıblar, bir sərə adamları dəsgir eləyiblər. Bu ittihamla ki, söz və istilah
səmpaşlıq eləyirsiniz ki, virusu korona rabitəsində ta cəməni hükumətə bir etimad eləyirsiniz. Yəni, özləri ittilat vermirlər, roşəndir. Vəli o bəxş cəmi ki, İranda çox vaqən danışçı, pezəşçi və behtaşçı, biləqərə məsul insanlar var ki, təlaş edirlər vaqən cəmiyə kömək edirlər. Tutub labları, dəstək edirlər. Yəni, virusu korona İranda başlanan zamandan bunlar əmniyyət eləyiblər. Əmniyyət eləyiblər, çünki qabaqdan da bilirlər ki, əmniyyətidir vaqən İranda. Çünki əgər bu virus İranda şaya tapa və ümidim var bu cür olmaya, məsul müstəqim mərdumin nəzərində qətən hükumət İslamidir. Qətən hükumət İslamidir. Bu bir ikinci nöqtə cinəl istəyirəm deyəm mühümdə ələn Əraq, Kuveyt və ələn eşitdim mən yarım saat bundan qabaq ki, Pakistan və Əfqanistan da mərzilərin bağlayıblar. Mərzilərin bağlayıblar ki, İrandan müsafir getməyə və İrandan müsafir bir istila, İrana müsafir yollamayalar. Hətta o keşvərlər İrandan müqayisə edəndə məsulana tərbərxud edirlər. Bu məsələ ilə. Mən gəldim sualıva ki, vaqən bunun rabitəsi bu gizlətmə nə qədər bir xatırı intiqabatdır, məsələn, mənzunu ehtimalən budur ki, gizlədiblə üçün mümkündür, məsələn, virusu koronanı dərcəsində olsaydı, mərdum bu xatirədə gəlib şirkət eləməyələr. Baxın, bir, mən fikirəm, hətta əgər bunlar düz ittilat versəydilər, dəqiq ittilat versəydilər ki, verməzdilər, mərdum yəni, məsələn, İranda bəlli olub ki, korona şaye olur. Mən fikirəm, kutiklərin təğiri təsir olardı mərdumin vəsla intiqabada getməklərinə, ya getməməklərinə. Bəncə, mərdum bu hükuməti korona virusundan daha xətərnak bilirlər. Tüm mərdum vaqən bilirlər ki, bu hükumət, əgər korona İranda, məsələn, ümidim var, vaqən bu 4 nəfərdən artıq olmaya, əgər bir də insanın da canını ala, bu hükumət uzun zamandır insanların canını vəsi sürətdə alır. Bu hükuməti aradan götürmək üçün, bu hükumətin şərindən qutarmaq üçün ki, mərdumə çox mühümdür. Mütləqə mərdumət də korona mühümdür ki, məsələn, koronanın xəbəri çox ala, şirkət eləməzlə, ona görə hükumət məsələn bunu deyə ya deməyə. Mənim nəzərimə rəbdi yoxdur, mütləqə rəbdi yoxdur. Əlbəttə, əlbəttə. Cümhuri İslami bunlar çox vəqihdirlər. Mümkündür, çünki ələn qalıblar. Ələn bu sual müqabillərindədir ki, nə cür sabahların eləmələsində bu vəziyyət ki, var idi. Çünki ələn fikirən vəzir ittilat eləmələdi ki, bu axşam eləm eləməyəcək, məsələn, nə qədər şirkət eləmə, sabah eləmələdi, çünki vəxt istəyirlər. Gələn oturalı otaq fikirlərində yalanların gəşə sazman verələr ki, nə cür cami ilə danışalar, nə cür yalanların deyələr. Ya məsələn, eylam eləyiblər ki, şəhərləri və ustanları bir təfkik, məsələn, eylam eləyəmədi ki, bu şəhərdə, bu ustanda nə qədər şirkət elədilər, nə qədər şirkət eləmədilər. Çün bəzi ustanlarda əslən, sutukurdu, yəni, heç kim, məsələn, 2 nəfər, 3 nəfər, 4 nəfər, 10 nəfər filmlər bunu kamilən görsədir. Xob, istəyirəm bunu deyəm ki, bu rabitədə də mümkündür, mümkündür sabahların bu yalanlarının içində və bu bir abru olmaqları ki, intiqabatda oldu bir istila, bunu bir cür, məsələn, tozih eləmək üçün deyərlər ki, virusu korona üçün İranda başlanıbdır, mərdum ona görə gəlmədilər. Nə Xamineynin əmmaməsinə görə, nə bu cinayətkarlardan tənəffürlərinə görə, buna görə dəyir. Buna görə gəlmədilər ki, qoya virusu korona ələn mərdum qorxudu və çıxmadılar xiyabanlara. Bu yalanı bunlar kamilən mümkündür deyələr. Vələ, aya bu yalan təsir qoyacaqdır mərdümdə ya yox. Mərdüm bunların, bu rabitədə də yalanların qətən forən şuarla hətta cavab verəcəklər. Çünki ələn vaqən, həqiqətən mən deyə bilirəm ki, tamam öylərdə cəşnidir, şadlıqdır vaqən. Xamineyə bugün dedi, bugün söhbətlərində dedi ki, intiqabat cəşni millidir. Ki, mərdumin nəzərində intiqabatın bu cür bəlqərar olmağa əzai millidir hükumətə, vaqən əzai millidir. Mərdumə cəşni millidir, bu ayrı lazım, nə Xamineyə dediyi lazım. Bu lazım cəşni millidir ki, mərdum bu intiqabatda bunlara möhkəm ağızlarından vurdular və şirkət eləmədilər. Bəli, etifaqən sənəndəcdə bir dənə klip yollamışdır ki, mərdum cəş tutmuşdur bugün. Çox güzel. Ətmən bu cəşnlər çoxalacaqdır. Bəli, bəli, çoxalacaq.
محسن ابراهیم وقت مسکوتاره رو چوک ممنون چو بیم بو برنامه در شرکت لدوز. عزیز تماشاچلار بیم برنامه همبستگی انسانیت تماشه لیردوز. آرزم بوده چی تا جلن هفتیتن یاقصه جون نرجه تبیلوزم.